Ermənistanla Azərbaycan arasındakı sərhəd boyu Rusiyalı sülh məmurları yerləşdirmək barədə Nikol Paşinyanın təklifi təxribatlar silsiləsini davam etdirmək cəhdidir. Kanal 13 xəbər verir ki, bunu reporta Rusiyalı hərbi ekspert Igor Kartashenko bildirib. Onun sözlərinə görə Rusiyalı sülh məmurlarının yerləşdiyi ərazilərdə Ermənistan hərbi qüvvələrinin qalması mövcud razılaşmaların pozulması deməkdir. Ermənistan məlum üçtərəfli bəyanat çərçivəsində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmək istəmir. Onların başlıca məqsədi Azərbaycanla sülh sazişi, sərhədlərin delimitasiyası və demarkasiyasına dair sənəd imzalamamaq, Zəngəzur dəhlizi layihəsini həyata keçirməmək, bütövlükdə regionda nəqliyyat yollarının açılmasından boyun qaçırmaq üçün bəhanə tapmaqdır. Məhz bunun üçün sərhəddə təxribatlar törədilir. Bunlar Ermənistanın 10 illər boyu əl atdığı taktikadır. Ekspertin qənaətincə, sırf deskriptiv mövqe tutan Ermənistan Cənubi Qafqazda təhlükəsizliyə və sabitliyə xələl gətirir. Bu dünən də belə olub, indi də belədir. Çünki erməni milliyyətçiliyinin mahiyyəti dəyişməz qalıb. Igor Kartashenko deyib ki, Rusiyada siyasi təsir vasitələrini işə salaraq üçtərəfli bəyanatın müddəalarını Paşinyana icra etdirməlidir.